məxfus olanları əllərindən alacaqlar. O kasıva məxfus olanı dövlət də onun əlindən alacaq. Vaxt gələcək. Gör nə gözəl yazır. Plüsszdə yuxunun özünə məxfus dili var. Yuxuda hadisələr olduğu kimi bəyan olunmur ki bizə. Nə bildirmək istirsə eynisi ilə yuxusun görək. Yox. Hədis var, buyurur ki, yuxular bir kinayədir, yəni bir məcazdır, bir mesajdır. Yuxunuzu hər kəsə söyləməyin. Hər kəsə yuxu söyləməyin. Çalışın yuxularınız üstündə sədaqə çıxardın. Sədaqə çıxardın. Kimsə də sizə yuxusundan danışanda deyin ki, inşallah ki xeyirdir. Pisə yozmayın, gedib pisə yozmayın. Cabir deyir ki, Ya Əmirəl Müminin, ikinci səhnədə gördüm ki, atlar da amma iki başları var. Atların iki başı var və bunlar yemək yeyir. At da yemək yeyir, iki başı var. Bunun yozumu nədir? Əli Ələssəlam buyurur, budur o deməkdir ki, bəzi insanlar nə halal biləcəklər, nə haram. Halalı harama qatacaqlar, haramı halala qatacaqlar. 3-cü səhnədə gördüm ki, Ya Əmirəl Müminin, gördüm ki, iki gözəl quşdu, gözəl lələkləri parpar parıldayır və gözəl də səsləri var, onları qəfəsə qoyublar qafəsinin içindədirlər. Bunun yozumu Əmirül Əl Möminin Əli əl-əsrəlan buyurur ki, bu da deməkdir ki, gec gedə 2 mühüm əmanət insanları, 2 mühüm, mühüm dəyər və əmanət insanlar arasından məhv olub gedəcək. Hansıdır? Biri əhdəvəfa, ikincisi də əmanətdarlıq. Vah gələcək, heç kim əhdinədəfə elə biləcək. Söz verəcək eləməyəcək. Bu işə gəlib görərəm gəlməyəcək. Fulan yerə gedərik getməyəcək. Fulan işi görək görməyəcək. Nə bilim bəz-bəzi məsələlər amma eləmir. Söz verir, sözünə, əhdinə vəfa çıxmır. Vaxt gələcək, belə olacaq. Əmanətə xəyanət eləyəcəklər. Əmanətə xəyanət etmək deyir, elə mənə pul versinə pulu xərcləyim. Yox. Hər halda bir məsuliyyətə ona əmanət eləyəcəklər. O o məsuliyyətinə sui-istifadə eləyəcək. O məsuliyyətinə xəyanət eləyəcək məsuliyyətinə xəyanət eləyəcək. Bu iki quşda o deməkdir. Əhdə vəfasızlıq olacaq, əmanətə xəyanət olacaq. Cabir ibn Əbdullah Ənsari Hz. Əli (s.ə.) buyurdu: "Yamir el-Müminin. 4-cü səhnədə gördüm ki, böyük bir çarhovuzdur, hovuz, su hovuzu, amma içi qopqurudur. Ortasında da yam yaşıl bir ağac." köprü göz ortasında yam-yaşıl ağac. Bunun yol üzmünədir. Həzrət Əcdilan buyurur ki, bu əməlsiz alimə işarədir. Alimdir, amma əməli yoxdur. Oxuyub, təhsilənib, cəmata irədur, gerədur deyir. Cəmata örnək güvə olur, minbər eləyir, söhbət eləyir, cəməti cənnətə yuvarlayır, cəhənnəmdən uzaq eləyir, amma özü heç birini əməl eləmir. Və ya o da alimdir, amma heç kim onun elmindən bəhrələnmir. Heç kim onun elmindən bəhrələnmir. Onda yazımı budur. Və 5-ci səhnə Ya Əmirəl-Müminin gördüm ki, ağ-aq bax bura diqqət eləyin, ağ-aq bax bir libas, bir geyim, bir paltar, amma üstündə qara-qara ləkələr. Bəzi yerləri də cırılmışdı. Ya Əmirəl-Müminin bu nə deməkdir? Əl-Ələysəlam buyurur, o ağ libas İslam dinidir və o qara ləkələr və o cırıq yerlər batil məzhəblərdir, gətirilmiş bidətlərdir. İslama yamaq olan, yapışdırılmış bidətlər də o qara ləkələr. Bəziləri özündən məzhəb uydurub din gətirib, haqq din qalıb bir qıraqda, dinə görəsən nə sə ləkə vururlar. Elə işlər görürlər, elə dindarlıq eləyirlər, elə yol, yol gedirlər ki, Din yoluncuya gedirlər ki, amma o dinimizə ləkədir. Hətta bəzi din libası geyinmiş dindarlar. Onlar din libasını, peyğəmbər libasını peyğəmbərdən oğurlayan insanlardı. Onlar ləkədilər. O ağ geyim İslamdır, o qara ləkələr batil məzhəblərdir. O qara ləkələr bidət eliyənlərdir, xürafatla məşğul olanlardır bunlardır. Bəs nəmələ peyğəmbər buyurur: İnəllahı izo aradı bi abdin xeyro kim Allah həyatında xeyir qərar versə atəbəhu fi mənami onun yuxularına xeyir verir. Onun yuxularını elə eləyər ki, yuxularında ona acah olar. O səhv yolu getdi. O şəxsə gözəl yuxular Allah nəsib eləyər. Yuxularında öz xətalarını, hətta başqalarının da xətalarını acah elyər Allah təala ona. Ona görə də yaxşı olar ki, qardaşlarım, axşam